Salam, dəyərli Hüsnət Bey izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə məsiya siyasət bloqer Orxan Ağayevdir. Yadınızdadırsa, Türk ordusunun Azərbaycanda qalmasını tələb edirik. Bəli, hələ də tələb edirik Azərbaycan hökumətindən və Türkiyədən ki, Azərbaycanda Türk ordusu qalmalıdır. Vladimir Putin dünənləri bir çıxış edib, deyib ki, Naxtəvan ərazisi verilməlidir Ermənistana. Güya hansı sazişlə Ermənistanın torpağı olub Naxtəvan. Əziz Azərbaycanlılar, Türkiyə ordusu Azərbaycandan çıxarsa, Azərbaycanı çox çətin günlər gözləyir və İlham Əliyevin vəcinə belə deyil, Azərbaycan Azərbaycan ancaq azərbaycanlılarındır, türklerindir və Türk ordusu Azərbaycanda qalmalıdır. Vladimir Putin bu sözü elə belə ensinə demədi. Bu bir siqnal idi və bu siqnalı tutanlar da tutdu ki, Əlbəttə Türkiyə ordusu əgər Azərbaycanı tərk edərsə, Rusiya ordusu Azərbaycanda olacaq və hər vəcizlə Naxtivanı Ermənlərə birləşdirəcək. Çünki Azərbaycan xalqının başçısı yoxdur. İlham Əliyev Putin'in köpəyi idi və nəslin, necabəti də bu ruslara kömək etmək eləmə ilə məşğuldular, tulalıq eləmə ilə məşğuldular. Azərbaycan xalqı ayıq olun ki, digər torpaqlarımızı itirməyək və türk ordusunun Azərbaycan da qalmasını tələb edirəm.